Rusiya sülh məramları Qarabağda nə işlə məşğuldur? Az qala hər gün gərginlik, hər gün bir hadisə baş verir. Niyə müdaxilə edilmir? Kəlbəcər istiqamətində təxribata cəhd, daha sonra Naxçıvan istiqamətində bir əskərimizin yaralanması. Nə baş verir? Antiterror əməliyyatları hər an başlaya bilər. Ermənilər Zəngəzur dəhlizi öhdəliyini yerinə yetirmir. Ona görə Azərbaycan bu gedişlə Zəngəzur dəhlizini güc yolu ilə həll edəcək. Oxu24.com xəbər verir ki, 24 nəfərlik erməni terrorçu sərhədimizi pozdu və bizə aid olan əraziləri minalamağa cəhd etdi. Qəhrəman Azərbaycan hərbçisi mühasirəyə alaraq onlardan 6-sını diri olaraq ələ keçirdi. Ermənistan Müdafiə Nazirliyinin hadisəyə münasibəti çox absurd oldu. Güya ki, aşotlar və vaziyenlər sərhəddə mühəndis işləri görürlərmiş və onları əsir götürüblər. Amma Ermənistan Baş Qərargahının bu yalancı bəhanəsini darmadağın edən tapıldı. Başı bəlalı Paşinyan növbəti dəfə siyasətdə hələ cücə olduğunu sübut etdi. Paşinyan Ermənistan hərbçilərinin mina basdırmaq üçün həmin əraziyə getdiyini bəyan etdi. 6 erməni hərbçisinin əsir götürülməsi ordumuzda xidmətin düzgün təşkilinin nəticəsidir. Demək ki, Azərbaycan hərbçiləri yatmayıb, düzgün müşahidə aparıb, rabitə əlaqəsi olub və ehtiyat qüvvələr vaxtında əraziyə çatıb. Daha sonra olanlar isə hamıya bəllidir. Bütün bunlar baş verərkən Rusiyanın sülh məramlı qüvvələri nə işlə məşğuldur? Az qala hər gün gərginlik, hər gün bir hadisə baş verir. Niyə müdaxilə edilmir? Məğlub tərəfə niyə məğlub olduğu başa salınmır? Qaliblə qalib, məğlubla məğlub kimi davranmaq lazımdır. Çox keçməyəcək, Rusiya sülh məramlı qüvvələrinin komandanı Rüstəm Muradov təyyarə ilə Bakıya gələcək ki, terror fəaliyyəti göstərən erməni diversantlarını aparsın. Rusiya Rüstəm Muradovu sülh məramlı qüvvələrə yoxsa elçi daşı üstündə oturmağa komanda təyin edib. O da bəlli deyir. Görünən odur ki, qalib tərəf təmkin nümayiş etdirir, məğlub tərəf isə özünü ərköyün uşaqları kimi aparır. Bütün bu baş verənlər yaxın zamanda antiterror əməliyyatına qaçılmaz edəcək. Hadisədən sonra Bakıya bir saat vaxt vermişik deyib loğalanan erməni general da tapıldı. Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisinin müavini general-mayor Edvard Arsyan Azərbaycan tərəfinin 6 erməni terrorçunun zərərsizləşdirilməsinə həsr olmuş briefing zamanı təmsil etdiyi dövlətin regiondakı mövqeyini və çarəsizliyini açıq şəkildə ortaya qoyan açıqlamalar verdi. Erməni general rəsmi Bakıya ələ keçən terrorçuların qaytarılması üçün 1 saat vaxt verildiyini bildirib. Kapitulyant ölkənin rüsvayçı ordusunun rəsmisi üçün olduqca cəsarətli sayıla biləcək bu çıxış daxili auditoriyanı sakitləşdirməyə yönəlsə də, bu sakitlik çox güman ki, Asriyan çıxışında növbəti cümləni səsləndirənə qədər davam edib. Baş Qərargah rəisinin müavini özü də bilmədən təmsil etdiyi ordunun acizliyini ortaya qoyub və verilən 1 saatlıq vaxtın artıq başa çatdığını bildirib. Beləliklə, Azərbaycanla təhdid dilində danışmağa cəhd etmiş general cəmi bir neçə saniyə sonra bunun əbəs yeri olduğunu bütün erməni xalqına göstərib. Paşinyanın bu yaxınlarda yeni vəzifə verdiyi, buna qədər isə onun istəyini tələb edən general Asriyanın səsləndirdiyi növbəti fikirlər daha acınacaqlı olub. O bildirib ki, sözgedən vaxt tam olan kimi Rusiyalı tərəfdaşları erməni tərəfi ilə əlaqə yaradıb və Azərbaycanla danışıqlara başladıqlarını söyləyiblər. Erməni general məhz bu səbəblə müvafiq tədbir görmədiklərini qeyd edib. Əslində isə Asriyan bu sözlərə bütün dünyaya İrəvanın öz müqəddəratını həll edə bilməməsini göstərib. Elə bu səbəbdən də sözgedən məsələ müstəqil siyasət aparan Azərbaycan və Rusiya dövlətləri arasında müzakirə olunur və müvafiq olaraq da qərarı Bakı və Moskva qəbul edir. Günün ikinci sevindirici xəbər gəlib. Belə ki, Ermənistanda Xarici İşlər Naziri Aray Vazyan istifa verib. Səbəb sərhədlərlə bağlı yeni müqavilənin imzalanmasına ortaq olmaq istəməməsidir. Hacı Qabul doğumlu Qüdrət Xancanov adlı Azərbaycanın oğlu olduğu deyilən Ayvazyanın bu adımının təkcə özünün yox, həm də Fransanın qərarı olduğunu deyə bilərik. Ayvazyan müharibədən sonra Xarici İşlər Naziri təyin olunanda Fransadakı erməni diasporuna yaxınlığı haqqında məlumatlar var. Onun təyinatdan dərhal sonra Qarabağın statusu məsələni gündəmə gətirməsində, ümumiyyətlə nazir kimi fəaliyyətini əsasən bu istiqamət üzərində qurmasında da Parisin rolu görünürdü. Münaqişənin həllindən kənarda qalan Fransa, status məsələsi üzərindən həmsədr ölkə kimi yenidən bölgəyə qayıtmaq istəyir. Ermənistanda müharibədən sonra status məsələsini rəsmi şəkildə ilk dəfə Ayvazyanın gündəmə gətirməsi bu kontekstdə təsadüfi deyildi. Fransa yeni sənədi qəbul etmədiyini Ayvazyan istifası ilə də Paşinyana çatdırır.